sponsor hədəflətsəy təqdim edir. Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Şagirdlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar. Şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı ədalətli millətinə və dövlətinə sədədqətli bilge insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq. Yolumuzdan dönmədik. Yola çıxdıq və sümüddətdik ki, biz bacararıq. Əzmlə, sevgiylə hədəf konseptini yaratdıq. Hədəf istəyən lisey, hədəfi böyük olanların liseyidir. Hədəf miss, hədəfiniz olsun. Salam hörmətli tamaşaçılar. Dərs saatı verilişi efirdədir. İngilis dili fənnindən bugünkü mövzumuz Past Continuous, keçmiş davam etici zaman mövzudur. Past Continuous tense, keçmiş davam edici zaman. Past Continuous tense bu zamanda adətən keçmişdə davam edən hal və hərəkəti ifadə edir. Lakin keçmişdə dəqiq bir vaxtda baş verən hərəkətləri ifadə edərkən bu zamandan istifadə edilir. Belə ki, keçmiş zamanda başlayıb müəyyən bir müddət davam edən hadisələrdə past continuous tense forması istifadə edilir. Keçmişdə dəqiq bir vaxtda davam etməkdə olan hərəkətləri belə göstərərkən past continuous tense, yəni keçmiş davaməici zamandan istifadə edirik. O zaman formasının Azərbaycan dilində tərcüməsi keçmiş davaməici zamanın tərcüməsindədir. Keçmiş davaməici zamana aid olan, e, yəni onun düzəldilməsi ilə bağlı olan bir e, slayt təqdim edirəm. Burada fikri verirsinizsə, past continuousun qrammatik üsulla düzəldilməsi. Birinci, gördüyünüz kimi subject, yəni mübtəda funksiyası gəlməlidir. Mübtəda funksiyasında istifadə olunan şəxs əvəzlikləri də təkə və cəmə bölünür. Təkdə olan şəxs əvəzliklərimiz: I, you he she it i men deməkdir. You sən, he she it o deməkdir. Bunlar artıq təkdə olduğuna görə biz artıq to be-nin də burada keçmiş davam ediz zaman düzəltmək üçün to be-nin keçmiş zamana aid olan formalarından istifadə etməliyik. Yəni was və were formalarından istifadə etməliyik. I he she it şəxs əvəzliyinə görə was köməkçi fel istifadə olunacaq. Lakin you şəxs əvəzliyinə görə we köməkçi fel istifadə olunacaq. Subject-in, yəni şəxs əvəzliklərinin cəm halda olan forması you, we, they. Bunlar isə to be-nin keçmiş zamanda were köməkçi felindən istifadə edir və özlərindən sonra mütləq gələn əsas fel, yəni infinitive fel formasıdır. Əsas fel formasının sonuna ing, ing şəkilçisi əlavə etməliyik. Və bu da keçmiş davaməici zamanın düzəldilməsi düsturudur. I was going, you were doing, he she it was playing, you we they were reading. Gördünüz ki, mi feillərin sonunda mütləq ing şəkilçisi olmalıdır. Bunlar da hərəkət bildirən feillərdir. Past continuous tense, yəni keçmiş davaməici zamanın təsdiqi, inkarı və sual forması da var. Və bu formalar da bu slaytta qeyd olunduğu kimi düzəlir. Positive form deyirlər. Təsviqdə adətən subject, yəni mübtəda funksiyası gəlir və sonra gördünüz kimi dərhal was və ya were köməkçi feilləri istifadə olunur. Əsas feilin sonu isə ing şəkilçisi əlavə edilir. For example, she was cooking all morning. O bütün səhəri bişirirdi. Negative forms. İnkar formasını düzəltmək üçün artıq biz Notinger hissəcəyini was və were köməkçi feillərlən sonra əlavə edirik. Əsas feilin sonunda ing şəkilçisi də olduğu kimi qalır. For example, she was not sleeping when he came home. O evə gələndə o yatmırdı. Nəhayət, sual forması. Questions form, interrogative sentence dedilər. Sual cümləsini düzəltmək üçün artıq biz tobinin köməkçi feil formaları olan was Və əvə, şəxs əvəzliklərindən aslı olaraq əvvələ keçir və şəxs əvəzliklərindən sonra dərhal gələn əsas felin sonu -ing şəklisində olduğu kimi qalır. For example, was she sleeping when he came home? O evə gələndə o yatırdı? Artıq bu da cümlə növlərində təsdiqi, inkarı və sual formasında istifadə qaydasıdır. İngilis dilində past continuous tense ə, qurulan inkar cümlələrinin qaydasına aşağıdakı cümlələr formasında da, yəni verilib, diqqət yetirək. I, he, she, it şəxs əvəziindən sonra was not köməkçi feili, verb-ing şəkilçisi mütləq qəbul edilir. You, we, they şəxs əvəziindən sonra were köməkçi feili və hətta not inkar hissəciyi əlavə edilir inkarda və əsas fel verb + ing Bu misalları inkar cümləyə çevirdiyimiz zaman belə bir cümlə tərcümələri əmələ gəlir. For example, I was not eating an apple. Mən alma yemirdim. Və burada artıq keçmişdə davam edən bir hərəkəti icra eləyir. We were not eating an apple. Biz alma yemirdiq. Burada da fikir verisiniz. We şəxs əvəziyinə görə we köməkçi fel istifadə olundu. Keçmişdə dəqiq zamanda və keçmişdə davam edən bir prosesi icra edir. İngilistrində bunların sual cümləsində voz vo əvvələ keçir və çox asan bir şəkildə düzəlir. Was I was he was she was it plus verb plus ing. Vo plus you we they bunlardan biri gəlir plus verb plus ing. Cümlə nümunələrinə fikir verək. Would I eating an apple? Mən alma yirdim. Ümumi sual cümləsidir. Was I şəxs əvəzinə görə əvvələ keçdi. Were we eating an apple? Biz alma yirdik və burada da we şəxs əvəzinə görə were köməkçi feili əvvələ keçir. İşləndiyi zaman zərfliklərinə nəzər yetirək. Dəqiq, yəni bilmək istəyiriksə testdə ki bu keçmiş davamlıq zamanına aiddir. Bu zaman biz bu qaydaya önəm verməliyik. Zaman zərflikləri dəqiq vaxtda amma dünənə aid olan hadisəni icra edir. Keçmişdə dəqiq vaxtda. For example, at the time yesterday. Dünən o vaxtda. At 5 o'clock yesterday. Dünən saat 5-də. Yəni bunlar artıq past continuous icra etməlidir. For example, we were watching TV at the time yesterday. Dünən o vaxtda biz televizora baxırdıq. I was reading a book when you came home yesterday. Sən dünən evə gələndə mən kitab oxuyurdum. Artıq burada iki zaman icra olunur. Fikir versəsəz, when bağlayıcısı iki zamanı icra edir və bu təbəlin mürəkkəb cümlə əmələ gətirir. Təbəlin mürəkkəb cümlələrində hər iki zaman bir cümlədə işlənə bilər. When bağlayıcısı olan yerdə mütləq biz when bağlayıcısının budaq cümləsini past simple-da işlətmişiksə Bu zaman when dan əvvəlki olan cümlə past continuous-da icra olunur. Yəni dünən sənin gəldiyin anda mən kitab oxuyurdum. Mənim kitab oxumağım keçmişdə gəlməmişdən əvvəl də icra olunub. Artıq burada da onun ani hərəkəti gəlməyib. Və biz bu zaman zaman uzlaşmasına görə mütləq when bağlayıcısında past continuousla past simple-ı uzlaşdırmalıyıq. Keçmişdə sadə və keçmiş davamlı zamanlar var ki, bunlar dediyim kimi cümlədə yəni eyni halda işlədə bilər. Bu zaman bəzən keçmişdə iki müxtəlif hərəkət ard-arda -arda baş verir və ard-arda -arda baş veribsə hər iki hərəkəti də biz keçmiş sadə zamanda işlətməliyik. For example, we went home when the film finished. Deməli, film qurtaranda biz evə getdik. Burda fikir verilsənsə When bağlayıcısı olan bu dağ cümlədə biz cümədəki olan finish felini keçmiş sadə zamanda icra etdik və növbətə baş cümləyini isə keçmiş sadə zamanda da yenə də icra etmiş oluruq. We went home. Çünki burada iki müxtəlif hərəkət ard-arda -arda baş verib. Ona görə də biz bu cümələrdəki olan zamanları past simple-da verməliyik. Film qurtardıqdan sonra biz evə getdik. Yəni film qurtaranda biz evə getdik. Belim qurtarıb ki, sonra biz evə getməli olmuşuq. Bu cümlələrdə ard-arda hərəkətlər icra olunur. Keçmişdə iki müxtəlif hərəkət eyni anda baş verdikdə, bu zaman biz hər iki hərəkəti keçmiş davaməici zamanda icra etməliyik. Bu zaman daha çox while bağlacısından istifadə olunur. Keçmiş sadə zaman uzlaşmasında budaq cümləsində while-dan sonraki olan budaq cümlə mütləq keçmiş davaməci zamanda icra edilməlidir. She was cooking. Kir inversə bu artıq keçmiş davamət zamanı icra etdi. While-dan əvvəlki olan baş cümlədə həmçinin past continuous-da icra olunur. I was watching a film. Mən filmə baxırdım. Və cümlənin tərcüməsinə diqqət yetirək. I was watching a film while she was cooking. O yeməyi bişirərkən Mən filmə baxırdım. Burada artıq iki müxtəlif hərəkət var və iki müxtəlif hərəkət də eyni anda baş verir. Bunların hər ikisi də mütləq past continuous-da işlədilməlidir. Digər istifadə edilən qaydalardan biri də bundan ibarətdir ki, keçmişdə hərəkətlərdən biri davam edərkən digəri isə bir anda baş verir və həmin bu davam edən hərəkət mütləq keçmiş davaməci zaman formasında Ani anda baş verən hərəkət isə mütləq keçmiş sadə zamanda işlənməlidir. Example, nümunə baxaq və onu analiz edək. A policeman stopped me when I was walking in the street. Və fikir verirsinizsə, deyir polis məni saxladı. Nə vaxt saxladı? Mən küçədə gəzəndə. Yəni mənim küçədə gəzməyim artı biz burada Bir anda baş verən hərəkəti mütləq biz keçmiş sadə zamanda icra etməliyik. Stop it qaydalı fel olub, idi şəkilçisi qəbul eləyir və past simple-a aid edilir. Bir anda baş verib, polis məni saxladı. Lakin həmən hərəkət davam eliyibsə, yəni davam edən hərəkətin mütləq biz past continuous-da icra etməliyik. When I was walking, mən gəzəndə Mənim gəzdiyim artıq ani anda baş verməyib. Gəzməyə başlamışam, davam eləmişəm və davam elədiyim anda da ani bir hərəkət, polisin məni saxlamağı oldu. Və bu cümlədə past simple və past continuous eyni anda tabeli mürəkkəb cümlədə istifadə edilə bilər. İzah elədim qaydaya əsasən test nümunələrinə diqqət yetirək. Which is the correct variant? Düzgün variantı seçin. Bu cümlədə biz yenə də cümləni əvvəldən axıra qədər mütləq oxumalıyıq. Yəni tələsməməli, diqqətli olmalıyıq. Diqqət edək. I this program when Tom and Justin arrived. Fikir verirsinizsə, arrived when bağlayıcısından sonra arrived qaydalı feilin sonu ed şəklici qəbul eləyir. Deməli bu past simple-ın nümunəsidir. Və biz when-dən əvvəlki olan cümləni hansı zamanda icra etməliyik? Onu dərhal when bağlayıcısından sonraki olan zamana əsasən diqqətlə baxmalıyıq. Mütləq biz keçmişin növlərindən istifadə etməliyik. A variantına diqqət yetirsək, watch feili yazılıb. Burda artıq keçmiş davaməici zamana aid və ya da keçmiş sadə zamana aid bir şey yoxdur. Ona görə düzgün variant A variantı deyil. B variantında am watching bu indiki davaməci zamandır. Və bu da düzgün variant kimi qeyd edilə bilməz. C variantı have been watching bu indiki bitmişin davaməci zaman formasıdır. Növbəti dərslərdə inşallah bu barədə danışılacaq və düzgün variant olaraq C variantı da deyil. Çünki when bağlayıcısı olan budak cümlədə sadə zaman varsa biz baş cümlənidə keçmişə aid zamanın növlərindən istifadə etməliyik. D variantı will watch baxacaq gələcək sadə zamana aidddir. Ona görə də biz bu düzgün variant kimi göt etməməliyik. E variantını nəzər yetirək. I was watching. Bəli, cavab E-dir. Çünki was watching past continuousun nominəsidir. Və Keçmiş davaməci zamanda ay şəxs əvəzliyindən sonra mütləq was feili gəlməlidir. Feilin də sonu mütləq ing şəkilçisi qəbul etməlidir. I was watching this program when Tom and Justin arrived. Mən proqrama baxırdım Tom və Justin gəlib çatanda. Bu artıq müxtəlif hərəkətlər eyni anda baş verdiyi zaman biz bu zaman when bağlayıcısı olan budaq cümlədə past simple icra etməliyik. Bağ cümləni isə past continuous-da icra etməliyik. Növbəti test. Choose the correct variant. Düzgün variantı seçin. This time last year. Baxın bu cümləyə. Burada bizim açar sözümüz artıq qeyd olunub. Keçən il bu vaxtı. Artıq bu keçən il bu vaxtı deyilsə, keçmişdə dəqiq anda baş verən hərəkəti göstərir. Bu zaman biz bu cümləni hansı zamanda icra etməliyik? Bəli, əlbəttə ki, keçmiş davamici zamanda past continuousda. Past continuousun da qaydası necə idi? Was və plus ing. Diqqət edək testlərimizə. Fikir verirsinizsə, A variantında were you doing. A variantında bəli, keçmiş davamətli zamana aid düsturu düzgün şəkildə qeyd edilib. Yəni sual cümləsində were köməkçi feili you şəxs əvəzindən əvvələ keçir, əsas fel isə sonda ing olduğu kimi qalır. Və Düzgün variant olaraq biz A variantını qeyd edirik. What were you doing this time last year? Keçən il bu vaxt sən nə edirdin? Lakin növbəti bəndlərdəki olan sözlərə baxaq də. Niyə görə izah edək ki, niyə görə bunlar olmadı? B variantında diqqət yetirsək, did var və did köməkçi feili də biliriki, hansı zamanı icra edir? Əlbəttə ki, keçmiş sadə zamanı, past simple. Və burada da Iı, keçmiş sadə zamana aid lasse olsa belə onun əvvəlindəki olan this time bize artıq nəyi göstərir? Keçmişə aid dəqiq vaxtı göstərir. Buna görə də biz keçmişə aid dəqiq vaxtı göstərərkən past simple-dan istifadə etməməliyik. Düzgün variant B variantı deyil. Növbəti C variantında düzgün olmayan C variantını nəzər yetirsək, were doing Baxırıq ki, cümlədə keçmiş davam edici zamanlıq var, düzdür? Amma cümlənin düsturunda, formasına baxdıqda cümlə sual formasındadır və sual formada artıq biz "have" nı "you"dan əvvələ istifadə etməliyik. Lakin burada "you have doing" yazılıb. Əlbəttə ki, bu da düzgün variant deyil. D variantında "did you did". "Did you did"? Məntəqlə "did" köməkçi feili olan yerdə heç vaxt biz "did" istifadə etməməliyik. Yəni bu did feili do feilinin formasında olmalıdır. Lakin do formasında da olsa da belə biz bunu past continuous-də istifadə edə bilmərik. Çünki did qeyd etdiyim kimi past simple-ın köməkçi felidir. Növbəti slaytımızda was you doing past continuous formada yazım. Amma bir nüans var ki was to be-nin forması hansı şəxsə vəzifələrindən istifadə edilirdi? əvvəlki slaytımızda qeyd etmişdim. Əlbəttə ki, was I he she she və it şəxs əvəzliyindən əvvələ keçərək sual formasını yaradır. Biz artıq burada were formasını istifadə edə bilmərik. Və burada da you-ya görə was yazılır. Bu artıq yanlış bir variantdır. You bilirik ki, özündən əvvəl mütləq were köməkçi felini qəbul etməlidir. Were köməkçi feili you, daha sonra they və hətta we şəxs əvəziylə önə keçir və feilin də sonunda mütləq ing olmalıdır. E variantında da you şəxs əvəzliyi olduğuna görə bu bənddə düzgün bənd sayılmır. What were you doing this time last year? Sən Keçən il bu vaxtı nə edirdi? Cümlə bax belə bir formada past continuous-a aid edilir. Növbəti test. Choose the correct variant. Düzgün variantı seçin. Gördüyünüz kimi bu cümlədə biz diqqət yetirməliyik cümlənin zamanına, cümədə istifadə olunan şəxs əvəziyinə mütləq diqqət yetirməliyik. Baxırıq. I used my time well while I for my plane. Mən vaxtımdan əla istifadə etdim. Nə vaxt ki mən e, öz deməli təyyarəmi gözləyərkəm. Biz artıq burada nəyə fikir verməliyik? Fikir veririk ki, cümlədə while bağlayıcısı var. While bağlayıcısı arkan, ərkən kimi tərcümə olunan bağlaç növüdür. Tabeli mürəkkəb cümlələrdə istifadə edilir. Tabeli mürəkkəb cümlələrdə də biz past continuous və past simple-ı uzlaşdıra bilərik. Və cümlənin baş cümləsinə baxırıq. Baş cümlədə də cümlədəki olan əsas fel used idi şəkilçisi qəbul edən qaydalı feldir. Past simple etdi. Deməli belə nəticəyə gəlmək olar ki, biz mütləq burada while bağlacısından sonra past continuous-u icra etməliyik. Əgər bəndlərdə past continuous-a aid düzgün variant verilmiyibsə, past simple-la istifadə edə bilərik. Sadəcə burada da cümlədəki olan kontekstdə də, məzmuna da diqqət yetirməliyik. Mən vaxtından əla istifadə elədim və biz indi verilən bəndlərdəki olan nümunələri əsasən hansı variantın düzgün olduğunu qeyd edək. A variantına fikir verək. A variantında wait yazılıb. Wait bildiyiniz kimi gözləmək deməkdir. İndiki çağa zəmanətdir. Və bizim bu cümldədə indiki zamana aid heç bir ipucu açar sözümüz yoxdur. Buna görə də biz A variantını düzgün variant kimi qeyd etməməliyik. B variantına fikir verək. B variantında was waiting yazılıb. I şəxs əvəzliyininə görə də tobinin forması was olmalıdır və past continuousdu. Biz bilirik ki, used fiili keçmiş sadə zamanda olduğuna görə mütləq while bağlayıcısındakı olan budaq cümlənin zamanı da past continuous olmalıdır. Bu zaman şəxs əvəzliyinə görə, verilən zamana görə və hətta kontekstdə görə biz düzgün variant olaraq B variantını təyin etməliyik. C variantı isə were waiting. Bu da keçmiş davam edici zamanın quruluşudur, lakin e, yanlış cavab bundan ibarətdir ki, şəxs əvəzliyinə görə biz were-dən istifadə etməməliyik. Ona görə də Bizim C variantımız da düzgün variant deyil. D variantı weighted. Weighted belə past simple-a aid olan bir ıı, qaydalı feildir və cümlədə past simple varsa, digər bağlayıcılıqdakı olan budaq cümlənin də past simple-da qoya bilərik, amma kontekst baxımından düzgün gəlmir. Düzgün istifadə edilməz. Ona görə də biz D variantını da düzgün variant kimi təyin etməməliyik. E variantı will wait Gələcək sadə zamana aid olan feldir və biz burada cümlənin tərkibində indiki zamana aid heç bir cümlə, heç bir açar sözü və ya da gələcəyə aid olan heç bir açar sözü yoxdusa, biz e, heç vaxt past simple-a future simple-ı uzlaşdıra bilmərik. Düzgün variant da E variantı deyil. Və cavab burada əlbəttə ki B variantıdır. I used my time well uh, while I was waiting for my plane. Mən təyyarəni gözləyərkən e, vaxtımımla yaxşı istifadə etdim. Yəni bunun gözləməsi əvvəldən başlayıb. Biz ona görə bunu mütləq past continuous-də işlətməliyik. Past simple-da istifadə edə bilmərik. Sponsor hədəf liseyi təqdim etdi. Əziz abituriyentlər, hədəfiniz universitetə qəbul olmaqdırsa, o zaman sizi hədəfə aparan ən inamlı yoldan keçin. Çünki sizin hədəfiniz bizim hədəfimizdir. Milli təhsil brendi olan Hədəf Kursları öz peşəkar komandası, dərs vəsaitləri və 14 illik təcrübəsi ilə sizin xidmətinizdədir. 9-11-ci siniflər üzrə Azərbaycan və Rus bölmələrinə abituriyent qəbulu davam edir. Bakıda, Xırdalanda, Sumqayıtda, Neftiyəvattda yerləşən 9 filialımızla xidmətinizdəyik. Biz sadəcə işimizlə öyrənirik. Telefon 077 5 550121 Bununla da dərsimiz başa çatdı. Sağ olun.